Fərid bəy qoşulubdur. Salam cənab mayor. Qurban bəy, salam. Hər vaxtınız xeyir olsun. Sizi və bütün Azərbaycan kanalı izləyicilərini salamlayıram. Bir daha sizinlə birlikdə bir bölüşmək üçün şadam. Qurban bəy, maraqlı bir başlıq qoymuşsunuz. General nə üçün narahatdır? Əslində narahat olmalıdırlar. Etdiklərinə görə, oradakı bugünkü vəziyyətə görə, bugünkü vəziyyətin səbəbkarı ya sizsiz, ya mənəm, ya Rəsul müəllim, ya bu Azərbaycan kanalıdır. Oradakı vəziyyətin heyecanə səbəbkarı və bugün danışan ağsaqqalın baş verilən heyecanə səbəbkarı bu idarə etmədir. Bu vəziyyət. Deməli, Qurban bəy, təbii ki, dünən sırağı gün çox maraqlı, ardıcıl hadisələr oldu. Elnur Məmmədovun gözlənilməz, əslində gözlənilməz deyil, müsahibəsi oldu. Mən Elnur Məmmədovla həbsindən 10 gün əvvəl görüşmüşdüm. Deməli, görüşümdə əsas var idi. Həm tanımaq istəyirdim, nə üçün? Düzdür, xidmət dövründən tanıyırdım əvvəldən. Bizdə rəis rəhbər heyəti olmuşdu. Nə üçün belə bir məsələni qaldırdığını bilmək istəyirdim. O zaman mən açıq deyim sizə, nazirlikdə qruplaşmaların olduğunu, bir-birinə qarşı hansı fəaliyyətini göstərdiklərini demişdim. Elnur Məmmədov bildirir ki, Fərid, düzgün yolda deyilsən, ilanın bir dənə başı var, o da Zakir Həsənov. Yəni, onu deyən Elnur Məmmədov dünən. Bilirsiniz, əslində Elnur Məmmədovun Bəxtiyar Paşaya qarşı fikirlərində yanlışlıq var idi, bu qəbul olunmadı, doğrudur. Ondan bu fikirlərin gözü xaqlı eləmək hansısa qayda doğru idi. Zakir Həsənovdan, xüsusilə Elçin Əliyevdən, hansı ki Elçin Əliyev Siyəzən rayonundandır, Şilyapa Zahidin yerlisidir. Elçin Əliyevdən üzr istəməsi nəyə xidmət edir? İnsan xəstə də ola bilər. Əslində, bu xəstəlik sizdə uzun müddətli var. Bu xəstəliyə siz xidmətli olmuşsunuz. Siz düşünürsünüz ki, siz müdafiə nazirinə bu şəkildə müraciət etmək sizin pulunuzu verəcəklər. Pul verilməyəcək. Və sizin əlinizdə bir resurs vardı, informasiya resursu var idi. Sizin bir silahınız var idi. Silahınızı da əlinizdən aldılar. Və sizi həbs edəcəklər. Qurban bəy, yəni, bunlar normal hallardır. Nəzərə alsaq ki, şəxs sizin kimi, mənim kimi heç bir maraq güdmədən, heç bir qruplaşmaya üzv olmadan danışırsa, çıxış edirsə, bizdə qorxu yoxdur. Qorxu Elnur Məmmədovlarla. Vaxtilə onun qruplaşması nazirlikdə at oynadırdı. Zakir Həsənova qarşı hansısa fəaliyyət göstərməyə çalışırdı. Elnur Məmmədov önə çıxartmışdılar. Arzı nə baş verdi? Həmin şəxslər xidmətdən uzaqlaşanda Elnur Məmmədov tək silah oldu. Yəni, bu da mən sadə istəyirdim ki, nəyin baş verdiyini arzılığa sizə diqqətsə çatdırım. Ərəstun bəy dünən dediyi quruluşundan söhbət edir. Bəli, bəli, bəli. Hətta Elnur Məmmədovun oğluna qarşı həmin o çıxışlar vaxtı hansısa tədbir görməyə çalışırdılar. Həm vaxtda Ənvər Əfəndiyev bildirmiş ki, get davam elə. Sən oğlun mənə zahirindədir. Heç kimi eşələ bilməz. Quru qoşunların komandanı olduğu dövdür. Bir dəqiqə, Fərid bəy, istəyirəm tamaşaçılar bilsin, mən özüm üçün də hələliyə aydın deyil ki, bu qruplaşmalar hansı əsasda formalaşdırılır? Yerli bazlıq əsasına mı, qohum bazlığına mı, maraqlara görə mi, şəxsiyyət ətrafında mı, başqa dövlətlərin maraqları ətrafında mı? Bu qruplaşmaların əsası nədir? Əsası nədir? Qurban bəy, mənim düşüncəmə görə biz orada olar üçün hər zaman deyirdik ki, bu ordunun üstündə bir qara qüvvə var. Bunu hərbçilər hiss edirdi. Bu ordunu inkişaf eləməyə qoymur. Zabitləri incidir. Burada bir qaranlıq bir əl var da. Hər zaman biz bu fikir deyildik. Bu təkcə mənim fikrim deyil. Bilirsiniz, bir tərəfdə Rusiya var. Rusiyanın buradakı nümayəndəsi Nəcməddə Sadıqov var. Və Nəcməddə Sadıqovun ətrafına yığılmış bir qruplaşma var. Bu faktdır. Qruplaşma yerindədir mi? Yerindədir. Fəaliyyət göstərirmi? Göstərir. Mən maliyyə ilə bağlı bəzi məqamları diqqətə çatdıracam, bu insanlara aydın olsun. Yəni, bu sadə görünməsin müdafiə nazirinin daxilindəki proseslər. Onlar dövlət təşkilat xidməti bir dəqiqə maliyyə ilə bağlı iş aparır. Ona da, deməli, qarşı çıxırlar, müəyyən oyunlar oynayırlar, nazirin daxilindəki qruplaşma.
prokurorluq tərtər işlə bağlı müəyyən iş apardı. Ona qarşı çıxdılar, müəyyən oynadılar, onları qabaqladılar. Siz bizə rahat gəlməsin bu işlər, müdafiə nazirinin səşi qruplaşma. Bugün hüquqa rəis təyin ediblər nəzarətlərindədir. Üstəl kesimlə rəis təyin ediblər nəzarətlədir. Kəşfiyyata rəis təyin ediblər nəzarətlədir. Hərbi hava qüvvələrində rəis nəzarətlədir. Bəli, onların nəzarətindədir. Rusiyaya bağlı qüvvələrin nəzarətindədir. Bu sadə bir proses deyil. Bunun ola bilər bəzən deyirik ki, rəhbərlik kiməsə qarşı tədbir görür, müdafiə nazirinə qarşı tədbir görür. Əlində silah olan, güc olan, bu boyda maxinasiyalar eləyən çox kifayət qədər təşkilatlanmış və açıq şəkildə deməli, hər prokurora hikmətəsi onu deyir ki, mənə tutan belə-belə edir. Nəzməndi Sadıqov deyir, məni əsəbləşdirməyin. Mais Bərxudarova general leytinat verirlər. Maliyyə ilə bağlı iş apar Mais Dövlət Təhlükəsizlik Xidməti deməli, Müdafiə Nazirliyinin içindəki pullar hesabına 40 milyon yaxın pul geri qaytarılır. Heç biri cibindən bir qəpik verməyib, inanırsınız. Həmin zabitin əsgərin puludur, oradan ora əldən vəliyə qoyub içəridə pulları qaytarmağa salırlar. Pul yoxdur, pullar yeyilib, pul itirilib. Böyük bir şəbəkədir. Çöktürülməsi vacib olan şəbəkədir. Dövlət orqanları bu işdə deməli, doğru işləyirmi, düzgün işləyirmi, operativ işləyirmi, xeyir işləmir. Nəyi gözləyirlər, hansı komandanın gələcəyini gözləyirlər? Təbii ki, gözləyirlər. Və iş zəif gedir. Bu dəqiqə maliyyə ilə bağlı kifayət qədər ciddi problem var. Bir şəxs təyinləmişdilər Nizami Məmmədovdan sonra. Demişdilər, sənə general verəcəyik. Onu vəzifə icrasına buraxdılar, sonra təyinlədilər, general verə bilmədilər. Çünki həmin şəxs bütün işlərə mane olmağa başladı. Sonra məcbur qaldı dövlət təhlükəsizliyi həmin şəxsin deməli, cinayət içində adını deməli, məhkəmədə çəkildi. Nazirlik, həmin qüvvələr məcbur olub o şəxsi oradan uzaqlaşdırmalı oldular. Baxın, belə şahmat kimi oyunlar gedir bu dəqiqə. 43 milyon açıqda qalıb. Bu kadrları kim təyin edir o vəzifələri? Vaxtı ilə o kadrları Nəcməddin Sadıqov təyin edir. Bugüncə o kadrları nazir təyin edən Kərim Vəliyev. Kərim Vəliyev başqa qruplaşmanın başında durur. Zakir Həsənov isə kiçik bir qruplaşmanın başında durur. Yəni Kərim Vəliyevin qruplaşması daha böyükdür, güclüdür. Bəli, Nəcməddin Sadıqov öz qruplaşmasını Kərim Vəliyevə transfer edir rəhbərliyi. Yəni bəzən deyirlər Kərim Vəliyevlə Nəcməddin Sadıqovun tanışlıq əlaqəsi olmayıb, düşmən olublar. Amma mən gözümdən gördüm deyim, 2018-ci ilin sonu o klassınız dediyimiz məharət imtihanları zamanı təlim-tərbiyə mərkəzindən o klassında Nəcməddin Sadıqovun Kərim Vəliyev 3 quruq əlləri belinə deyəgülə quruq vurdular, məsləhətləşdilər. Yəni Kərim Vəliyevi biz bəzən nəzər alsaq Kərim Vəliyev nə vaxt təyin olundu? Ölkə başçısının Türk-Rusiya səfərinin ardınca Kərim Vəliyev baş qərargah rəisi təyin oldu və Kərim Vəliyev bu dəqiqə MDB-də qərargah rəislərinin iclasında müəyyən tədbirlərdə iştirak edir. Yəni o qruplaşmaya rəhbərləyən Kərim Vəliyev. Amma yadınıza gəlir də biz bu işi araşdıranda bəzi adamlar Kərim Vəliyevin güya Nəcməddin Sadıqovdan düşmən obrazını bizə yaratmağı təqdim eləmək istəyirlər ki, güya sən demə bu Kərim Vəliyev belə çox müstəqil kişi şəxsiyyətdir. Nəcməddin nə savaşırmış? Ordu belə millət adamıdır. Sonra aydın oldu ki, məsələ Kərim Vəliyev aprel ayının 28-i 30 arası olur Tərtərdə, orada toplantı keçirir və məhz Kərim Vəliyevin əmrindən, tapşırığından sonra Tərtər hadisələrinə stat verilir. Düzdürmü? Şəxsin tutduğu vəzifə burada daha çox olunur. Şəxsiyyət başdaşı rəis vəzifəsi kifayət qədər strateji vəzifədir. Burada bütün işləri görmək, təyinatları eləmək, yeri dəyişmələri eləmək, tapşırıqları almaq, mətbuat işinə nəzarət eləmək, həyata keçirmək, bunlar hamısı çox asanlıqla həyata keçirilir. Və deməli, Müdafiə Nazirliyinin indiki rəhbərliyin marağında deyil ki, hansı islahatlar olsun, dəyişiklik olsun. Çünki islahatlar, dəyişikliklər öz növbətində növbəti proseslərə gətirib çıxarır. Proseslər nədir? Korrupsionerlərin, rüşvətə vuruşanmışların həbsinə, xidmətdən uzaqlaşdırılmasına, daha ciddi tədbirlərin görülməsi səbəb olur. Bu isə baş verməsin deyənə sona qədər müqavimət göstərirlər. Dedim sizə, Dövlət Təhlükəsizlik Xidməti nəzarətində altında aparılan maliyyə işində biz bunun şahidiyik. Çünki insanlar kənardan görməyə bilər. Mən nazirlikdə xüsusi sahədə xidmət edən şəxs kimi, bütün idarələrdə əlaqələrim, dostlarım olan şəxs kimi, bu işlərin içində olan şəxs kimi, uzun müddət bu sahədə təhlillər, məlumatlar araşdırmağı aparan şəxs kimi deyirəm ki, nazirlik prokurorluğun tərtər işlə bağlı proseslərin dəfələrini təsirləndirir. İnandırım sizi, və
bəzi məqamlarda hətta ön xəttdə atışmalar, hətta erməni tərəfdən belə müəyyən gərginliyi yaratmağa nail oldular ki, hansı tədbirlərin qarşısını alsınlar. Bunu prokurorluq da bilir. Ermənistan tərəfdə də Moskvan adamları var, bu tərəfdə bəli, bəli, bəli. Bəli, inanın mənə, bunu prokurorluq da bilir, bunu dövlət təhlükəsizliyi də bilir, bunu hər kəs bilir. Bəyəm, bəzən fikirləşirik ki, Müdafiə Naziri rəhbərində dəyişiklik olsun. Baxın, kiçik bir dəyişiklik, yer dəyişmə komandanın gətirilib, Hikmət Mirzəyevin təyinatlardan quru boşlanan komandanın təyin olunması artıq kifayət qədər ciddi. Ona qarşı bir böyük bir kampaniya, qara yaxma, nələr-nələr efir məsələləri zamanla danışacaqlar. Eləcə də Türkiyənin ateşəyin gətirib şəxsiyyət başlarsa rəis təyin olunması, o vəzifəyə bilirsiniz nə qədər namizəd var idi. O vəzifəyə İlhan Nəzəfovla namizəd idi. O vəzifəyə deməli, daha çox Mayıs Bəxtiyar o vəzifəni istəyirdi. İşsiz o vəzifə nə qədər yiyəsi var idi. Yəni, bəzi strateji vəzifələrə təyinatlar üçün, gələcək üçün öz adamlarını oturtmaqda bunlar həm də məhkumdurlar. Hüquq idarəsi Elçin Əliyev. Elçin Əliyev kimdir? Siyəzən rayonundan. Şilyapaz Ahidin yerlisi. Baxın, bir maraqlı məqam var. 44 günlük müharibədən sonra vətən müharibəsi qəhrəmanlarının əksəriyyəti şimal zonasındandır. Şimal zonasında, başa düşürsünüz. Demək, yerli bazlıq əsasında formalaşır klanlar. Bəli, kadr idarəsinin rəisi Elçin Xəlilov. Çoxusu da şəxsən tanıram bəzilərini. Bu, yəni, bunkirdə yatan, bunkirdən başını çıxartmıyor. Hansı rayonundandır bu? Bu, Elçin Əliyev hüquq idarəsinin rəisi Siyazəndən, Şilyaba Zahiddən yerlidir. Aha. Yəni, Siyazəndə də belə bir mafiya var da, yerli bazlıq əsasında. Yəni, yox, Nəcməddin Sadıqov, Nazımədin Sadıqovun, Hilal Nəcəfov zonadan, şimal zonasındandır. Bilirsiniz, Nəcməddin Sadıqovun ətrafındakı insanlar daha çox şimala bağlı olan insanlardır. O təhdən buraya dəvət olunmuş insanlardır. Vəzifələrdə təyin olunurlar, təmsil olunurlar. Və Zakir Həsənovun təyinatlar həyata keçirməsinə, istədiyi şəxslər istənilən vəzifələrə təyin etməsinə qarşı çıxırlar. Zakir Həsənov təqdimat verir. Konkret faktlar var. Təqdimat verir. Falan kəsin yoxlamasını keçirin. Falan kəsə falan vəzifəyə təyin edin və ya ola bilər hansı zəng əsasında olur, nə olur. Amma bu qruplaşma otururlar, məsləhətləşirlər, qərar qəbirlər ki, olmaz. Zakir Həsənov bu şəxsi vəzifəyə təyin edə bilmir. İnanın, mən elə bilmir. Fərid bəy, mən üzr istəyirəm, mən bir huşuna açım, bəlkə də düşünürəm deyə sizin dediyiniz bəzi şeylər mənim üçün inandırıcı görsənmiz. Niyə? Orduda da olsun, Daxışlar Nazirliyində də olsun, qruplaşmalar hər yerdə var. Amma onların arxasında əgər siyasi yuxarıda dairələrdə bir patron yoxdursa, bir himayədar yoxdursa, heç bir vaxt o öz istədiklərini elə bilməzlər. Zakir Həsənov özü cinayətkardır, o heç. O da deyisi bir qruplaşmanın başçısıdır, üzvüdür. Amma rəsmi olaraq bu adam müdafiə naziridir. Deyək ki, hər hansı bir ikisi istəyir vəzifəyə qoya. Buna kimsə mane olur. Zakir Həsənov birbaşa prezidentə çıxmaq imkanı olan vəzifədə oturur. Demirəm, prezidentə çıxmaq imkanı olan adam daha vəzifə onun əlinin altında həmişə birbaşa prezidentlə danışmaq üçün bir telefon var, aparat götürür, birbaşadır. Alo, cənab prezident filan məsələ belədir. Sizcə Zakir Həsənov istədiyi adamı kadrı yerləşdirə bilməyəndə və bilə-bilə ki, ona qarşı güya ordunun içərisində hansısa başqa bir cinayətkar qrup var. Yuxarıları bu barədə deməyə bilərmi? Yuxarıların sizcə orada baş verənlərdən xəbəri olmaya bilərmi? Yuxarıların xəbəri var. Zakir Həsənov bu zəngləri, bu şeyləri heç vaxt eləmir. Birisi həm də eləmir. Var. O qruplaşma çox güclüdür. Onlara qarşı gəlsə, Zakir Həsənov əleyhinə təbliğat başlayacaq, informasiya məkanında, media məkanında hər tərəfdən vuracaqlar, adamlarına qarşı kompromatlar çıxacaq, şəxsi mülkləri, işlər meydana çıxacaq, hamısının əlində bir-birlərinə qarşı. Heç kim başını ağrıtmaq istəmir. Verdim, kimsə xaricilərdir təqdimatını Zakir Həsənovdan, o da təqdimatı göndərdi yoxlamaq üçün və ya razılıq almaq üçün nazirlikdən, müəyyən bölmələrdən. Oradan razılıq gəlmədisə, hə, bitdi, getdi bu iş. Yo, bu işin dalca getməyəcəklər. Fərid bəy, bir deyim, mən gönül fikrimi düzgün yaxşı ifadə edə bilmədim. Siz deyirsiniz ki, Zakir
çəkinir yuxarıya demək, çünki onlar çox güclüdürlər. Siz də bilərsiniz, bilirsiniz. Zakir Əsərovun arxasında prezident durursa, dursa, ondan güclü hər hansı bir qruplaşma ola bilərmi? Bu dövlət idarəsini mən bilirəm, bu nədir, necə baş verir bu şeylər? Onun bu sualları verirəm ki, siz bunlara deyirsiniz. Ancaq mən şəxsən hüquqşünas kimi qəbul eləmirəm bu şeyləri. Belə bir şey mümkün deyil. Əgər yuxarıda, siyasi rəhbərlikdə, yəni prezident aparatında adamlar bölünmüklərsə, klanları himayəçilik baxımından, hərə bir klanla rəhbərlik eləyir. Misal üçün, bizim atalarımın məşhur sözü var da, deyir, itə sahibinə görə hörmət eləyərlər. Eşmişsiniz da bunu? İtə sahibinə görə. Məşhur bir məsəl də var idi, bir qonşun iti çox gəlb narahat eləyirmiş, günlərin bir günü cavan oğlan deyir, yəsi heslənir, götürür o silahın iti vurmağa, əlin təhti yaparanda atası tez əlini atır, lülənin yenidə aşağı ki, saxla. Uşaq deyir, ayət oda bu bizi boğaza yığıb, deyir, bu filan kəsin itidə oğlum. Yəni, arxalı köpək qurt basar. Bu atalar sözə elbə deyilməyibdir. Orduda əgər siz deyən kimi, Zakir Həsənova qarşı daha güclü bir qruplaşma varsa, bu o deməkdir ki, onların arxasında prezident dayanır, ya Mehriban dayanır, ya daha ya Fadil Əskərov dayanır, ya Ramiz Mehdiyev dayanırdı o vaxtı, bugün kim dayanır, bilmirəm. Və bu mənada istəyirəm şeyi, bilirsinizsə bunları bir aydınlıq gətirəsiniz ki, bu adamla gücü hardan alırlar? Qurban bəy, Zakir Həsənov, o nazir vəzifəsini, vəzifəsini doldurmaq üçün bir adam lazımdır. O da onu təyin edir. O mali işləridir, təyinatlardır, ordudur. Bu ona aid məsələdir. O bu işlərə qarışır. O sadəcə olaraq o bir siyasi vəzifədir. Siyasi vəzifəyə bir nəfər oturmalıdır. Həmin şəxs orada oturub. Onunla bağlı işlər, bəyəm Zakir Həsənov və ya deyə bilər ki, məsəl üçün, hərbislərin maaşını kəsməyək və ya aşağı yerə, onun səlahiyyətidir, yox. Zakir Həsənov deyə bilər ki, yox, mən zabitlərim 20 il xidmət edib, onlara sosial o mənzillər tikilir şeydə, pəs hövsanda, ondan verməyək şəhər məkildə deyə bilməz. Zakir Həsənov onları bilmək üçün təyin olunmuyum ki, çıxışırsınız. Zakir Həsənov söz sahibi deyil, müdafiə orduya söz sahibi olan adamla ki, yığsın başına ordu idarə eləsin. Mən tam əminiyyətliyəm, yəni, bəli, hüquqi tərəfdən doğru deyirsiniz. Belə çıxır ki, bu Zakir Əsərovun şəxsiyyəti yoxdur. Doğru deyirsiniz, Qurban bəy. Bəli, hüquqi cəhətdən adam bunları qəbul edə bilmir. Amma mən nazirlə xidmət eləmişəm. İşin necə getdiyini görmüşəm. Biz müdafiə nazirinə məlumatla təmin edə bilmirik. Biz baş verənlər barəsində məlumatı müdafiə Zakir Əsərov imkan vermir. Nəzmənin Sadıqova imkan vermir. Həmin Tamara dediyim qadın. Həmin o kağızları, sənədləri Zakir otağına girməyə imkan verir. Tamara bu gündə yerindədir, demişəm sizə. Və 44 günü müharibədə bilirsiniz də, müdafiə nazirinin hamısını göndərmişlər evə. Nazirliyin qərargahı daha çox. Tamara bu günlərim 44 günü müharibədə, deməli, müharibə veteranı statusu alır. Başa düşürsünüz. Bunlar kim eləyir? Həmin qruplaşma, o ilk, olan o, deməli, kadr işini həyata keçirən kadrlar dairəsinin rəisi, Elçin Fəllov və digərləri. Və belə deyək, Zakir Həsənovun eləyə biləcəyi işlər var, eləyə bilməyəcəyi işlər var. Gəlin Zakir Həsənovun nəzarət eləyə biləcəyi, biləcəksə gəl, işlərdən danışım sizə. Bugün üçün deyirəm mən sizə, bax, son bir həftə üçün və 10 gün üçün son baş verən hadisələr. Bilirsiniz, hərbi hissələrə şəxsiyyət üçün mağazalardan düzlü postlardır, ön xəttdir, ərazi uzaqdır. Xüsusi maşınlar aparır, satış həyata keçirir. Bir məhsulun adını çəkin. Mağazalarda 80 qəpiyə 1 manata satılan enerji içkiləri müxtəlif adlarda. Böyük supermarketlər 80 qəpikdir, 330 milli kiçik supermarketlərdir. Yəni bu dönənə qədər belə idi. 1 manatdır. 3 manat 20 qəpik. Siz bu zabitin əsgərin maaşını kəsdiniz müharibədən sonra. Postu tikdirirsiniz. Postdan düşüb evinə gəlmir, taksi 20 manat verir. Nə bilim, ailəsini dolandıra bilmir, qiymətlər qalxır. Zakir Həsənov 3 manat 20 qəpik, 1 manat olan enerjisi ilə yalan seçkilərdir. 3 manat 20 qəpik olaraq. Su maşınlardır. Maşınlar kimlərdir?
Mən də məsələn xahiş edirəm Zakir abi, mən bunu daha aşağı qiymətləndirəcəm. Mənə imkan verir, mən öz köhnə maşından bütün korpusları gəzib, hər bir sahəyə gəzib daha uyğun qiymətə bunu təşkil edə bilərəm. İmkan verərsiniz, vermərsiniz. Çünki 3 manat 20 qəpikdən yığılan pul korpus komandirinin nəzarətində altındadır bu işlər. Su təhlükəsi başlasa nədir? Nəzarət qarəyə bu işləri nəzarət edir. Korpus komandirinin nəzarəti altında xüsusi maşınlar var, xüsusi adamlar var. Onlar marketlərdən oktavoy alırlar, ucuz qiymətə alırlar, aparırlar. Şəxsiyyətə dəfələrlə 200-300% baha qiymətə satırlar. Şəxsiyyətə satırlar. Üzqudxandan tutmuş, içkiyə qədər, yəni, sulara qədər, hər şeyə qədər. Hər şey var orada. Bu işlərə kim nəzarət edəcək? Ona nəzarət edə bilmirsən, təyinat həyata keçirə bilmirsən, onu eləyə bilmirsən. Heç olmuyor, bu bir hamımız çıxıb gedəcəksiniz də. Heç olmuyor, bir yaxşı adla gedin da bu orada. Zahmetlər qan ağlayır. Mənim telefonuma qədər şeylər gəlir baş verən hadisələr barəsində. Onlar necə indirilir? Baxın, şəxsiyyət başlarsın yeni rəisi. Bu gün orduda həm nizami hissələr üzrə yer dəyişmələr. Bilirsiniz nə boyda iş gedir orada, pul gedir. Rahatçılıqla pulu ver yerimi dəyişdir. Təyinat və həyata keçir. Mən əvvəlki müsahibələrdə bu əfədən demişəm. Bu iş elektronlaşdırılmalıdır. Baxın, əvvəl belə səfərbəri çağırış və səfərbəri xidmətinə elektron qaydada hərbi qulluqçular təyin olunur, hərbi seyrədir. Bu işi tamam dəyişmək lazımdır. Salam aleyküm, Qurban bəy. Salam ustam, necəsən? Efraz zəngələmişsən oğlum? Bəli, Efraz zəngələmək istəyirəm, hələ bir də Fərid bəyə sözünə qüvvət etmək istəyirəm. Bir dəqiqə, onda Fərid bəy. Fərid bəy, Ruslan bəy zəng eləyibdi, Fərid Əliyev görək. Alo, buyur Efrazəsən. Salam aleyküm, Qurban bəyə salam deyirəm Fərid cənab mayoru da. Cənab mayorun sözünə qüvvət vermək istəyirəm ki, yəni həqiqətən də bizim ordunu çox pis hala salıblar. Məsələn, adicə taksilər var ki, o taksilərə də bir monopoliya yaradıblar. Məsələn, başqa bir taksi deyək ki, 5 manata aparacağı aparırsa, o taksini hərbi hissənin ərazisinə, postlara, taburlara girməyə qadağa qoyurlar. Özlərinin taksiləri olur. Həmən o 5 manata gedilən yolu 15-20 manata aparırlar. Bunların öz taksiləri. O taksilər də əraziyə girmək üçün Hikmət Həsənova, mən şəxsən ad tanıyıram, Natiq adında taksi şoförüdür. Hikmət Həsənova aylıq verirdi ki, yəni ikinci taburun ərazisinə girmək üçün. Cənab mayor düzdür. Yəni orada atxodxanadan atılan o yeməklər var ki, taburdan. Onlara da hamısına nəzarət edirdilər. Onlar biri 200 manata alırdısa, başqasına 500 manata satırdılar. Yəni bu belə bir şeylər qurmuşdular. Düzdür cənab mayor. Təşəkkür edirəm, ona görə zəng vurmuşdum. Çox sağ ol ustam, çox sağ ol. Bir də çıxır ki, ordunu alını başlı çeviriblər obyektdə da gəlir mənbəyinə. Bəli, Qurban bəy, bilirsiniz, komandir olan şəxs sənə bir xidməti maşın verildi. Bilirsə, insana gərək biraz ləyaqət olsun. Komandir ki, vəzifəyə təyin olunanda gedib başdan 80 min, 100 min pul alıbsa və ya işləyib bir ilçində sizin pulunuzu verəcəmsə, nisiyyənlə komandir təyin olunsa, o müddət ərzində əsgər, zabiti, heyətli ancaq incidə pul yığacaq. Baxın, bu gün maraqlı bir şey oldu bu yaxında. Deməli, bu həmin o tərtər içində alı keçilir, əlaqə keçmək taburu 057. Onun komandir icraçısı Tanir Amoğlanı, o qərargah rəisi rüşvətə görə, pula görə sərəncama çıxarılıb, iş verilib hər prokurora araşdırmalı. Və həmin vəzifəyə müvəqqəti icrasını buraxıb, deməli, deyəcəm adamı. Baxın, burada məsələ nədir? Biz xidmət vaxtı dəfələrlə əmrlərin çatdırılması olurdu. Bəzən hansısa bir hal olurdu, heç vaxt rüşvət adına rüşvət qoymurdular. Başqa alınan deyirdilər ki, lan hərbisə komandiri qanunsuzluğa yol verib. Biz araşdırdıq, gördük, həqiqətən adam rüşvət alıb, pul alıb və valideyn ölkə prezidentə və qurumlara şikayət edib, məcbur qalıb komandiri cəzalandırdılar. Cəza nədir? Hərbisə komandiri daha çox ikinci mərhələdir. Çünki birinci və ya usta mərhələ dərəcəsində olurlar. Onların maaşına 25%, 35% əlavə olur. Nəcməli Sadıqov nə edirdi? Həmin hərbisi komandirin 35% və 25% maaş əlavəsini kəsirdi. Axı, sən rüşvət alıb deyən kəsdin də. Axı, bu hərbisi komandiri artıq hər ay maaşında nə qədər itirdi? Bu hərbisi komandiri daha çox rüşvət alacaq. Rüşvət düşürsünüz. Yenə qaydıran maliyyə məsələləri. Hərbi qulluqçuların maliyyə məsələsində tamamilə başqa bir yanaşma olmalı. Bu dəqiqə general rütbəsində, leytenant rütbəsi arasında 55 manat fərq var.
Demişəm, yenə deyirəm. Birinci növbədə Müdafiə Nazirinin Maliyyə İdarəsi İdarəsi mülki ofisi olmalıdır. Gürcüstanda bu qaydadır. Mənim təkliflərim olub. Bununla bağlı dəfələrlə öz istiqamətim üzrə Gürcüstanda çox sayılı Müdafiə Nazirinin rəhbərinə mən təkliflər yazmışam. Mülki ofis, mülki şəxslər, hərbiçi pul saymaz. Mülki ofislər də olmalıdır. Və deməli, pulla bağlı məsələdə hərbi hissələrdə pullar, məsəl üçün, ayrılır, gəlir, axıra çıxanda orta pul yox. Fərd bəy, bir dəqiqə, sözü yaddan çıxartmayım, bir şey soruşum. Bu maliyyə idarələri var, Müdafiə Nazirliyində. Bəli. Onlar yalnız Müdafiə Nazirliyinə tabidirlər, yoxsa həm də Maliyyə Nazirliyinə? Və ya da başqa bir onlar mülki struktura. Bəli, onlar hansı pul ayrılmaları olursa, mən onu ikisini də dedim. Çünki buna bağlı mənə çox sayılı zəhlər gəldi. Bunun nə qədər ciddi bir məsələyə toxunduğum diqqətlə çatdırıldı. Müdafiə Nazirliyində pul ayrılmaları olursa, bu Maliyyə Nazirliyinə razılaşdırılır. Hansı sahəyə nə qədər pul ayrıldı, nə məqsədən ayrıldı. Hı. Və Müdafiə Nazirliyinə, Maliyyə Nazirliyinə yoxlamalar gəlir. Maliyyə Nazirliyinin xəbəri olmasa, Müdafiə Nazirliyində bu boyda yeyinti olmaz. İndi baxın. Deməli, bircə fəaliyyət göstərirlər. Bəli. Baxın, hərbisi komandir Zəhvür Maliyyə Xidmət rəisi deyir ki, uşağın şey ödənişinin vaxtıdır, get gəncək, konkret faktlar var məndə. Get uşağın universitet pulunu da. Maliyyə Xidmət rəisi gelib ödəyir. 8.000, 10.000. Ailə uşaq falan yerdə dincəlir, getir restoranın hesabını ödə. Gedir ödəyir. O nə də, bu nə də. Bəs puldan? Bəs həmin pullardan. Bu yıl 143 milyonun axı bu maliyyə büdcə rəisləri, maliyyə xidmət rəisləri pul yiyəndə komandir onu bilir axı. Pulu necə çıxadırlar bu dövrədən? Müdafiə Nazirliyindən pul ayrılıbdır. Bəli. Bu pul sərf olunmalıdır, texnika almağa, onun təmirinə, belindəcilərin, nə bilim, yataq yerlərinin tikilməsinə, hazırlanmasına və s. Bunlar pulu necə çıxadırlar bəy oradan? Bunlar müxtəlif üsullar var burada. Müqavilə, tender müqavilə bağlanır, imzalanır. Hansı ki, bu gündə tenderlərdən müqavilələrdə heç kim məlumatı yoxdur. Məlumatlara görə indi də nəzərə salıb şirkətləri Müdafiə Nazirliyinə tenderlər tutur. Hamısı qapalıdır, heç bir açıq deyil, heç bir məlumat bu gündə yoxdur. Baha qiymətə sənədləşdirilir. 5 manatlıq şey 15 manata sənədləşdirilir. Onu yenə razılaşırlar, o nəqd pul şəklində 7 manat, 6 manatı qayıdır Müdafiə Nazirliyinə vəzifəli şəxslərə. Həmin vaxtilə mənə bir məlumat vermişdilər, ordu ilə bağlı yox. Bu neft sənayesində bu Əli Əsənov var idi, prezidentin köməkçisi. Sonra çıxartdılar. O Əli Əsənov dedilər ki, mənə dostlar, 12 dollarlıq hansı bir qurğu var, bu neft sənayesində istifadə olunur. Onun birini 700 dollara danışıb Azərbaycana idxal edilmişlər. 12 dollarlıq o hissəni 700 dollara rəsmiləşdirib, oradan o pulu yermişlər. Müşfiq Əhmədli zəng eləyir. Görək, alo. Alo. Bəli. Salam aleyküm Qurban müəllim, axşamın xeyir. Salam, axıracı. Buyurun. Fərid bəyə də salamlayıram, axşamın xeyir olsun. Mən də qulaq asdım. Ruslan qardaşım da Fərid bəyin də dediyi sözlərə təsdiqləyirəm. O bilindaş onlar pulza dair verəmirdilər. Bizim pulumuzun hesabını hər ay maaşımızdan 100 manat, 50 manat, 150 manat pul tuturdular. Onu da verməyəndə bizi nə buraxışa buraxırdılar, nə bir şeydir də başladılar başqa-başqa şeylərə yozmağa. Bölüyün işıqlarını çəkdirdiyi, suyun çəkdirməyə bizim hesabımıza çəkdirdi. Bunu bölük yoldaşlarını təsdiqləyə bilər. Mən faktla danışıram. Ondan sonra Ağdamda bölüyümüz yenidən tikiləndə orada da yenə bizim hərəmizin aşağıya düşüb gedib gəlməyə, evə buraxılmağımıza iki simiyyət, nə bilim, bir kamaz krabildi, nə bilim, qumdu. Onlar bizim boynumuza qoydular, biz onları alırdıq. Vay, vay, vay. O məqsədlə ayrılan deməli pulları yeyirmişdi də özləri. Bəli, bəli. Onlar əlavədəki orada o qədər Fərid bəy özü təsdiqləyər, hərbistiyə əskərlər, maladoy əskərlər gələndə onların o xəttə getməmək üçün əlavə rüşvətlər alınırdı. O şey, nə donadır, rezervlərdə qalmaq üçün, getməmək üçün əlavə ehtiyat bölmə yaranmışdı, oraya yığırdılar. Orada hardasa mən 13 gün xidmət eləmişəm, əskərin ən aşağı şikayətli telefon iPhone, ən bahalı iPhone olubdu. Bəs yaxşı, onlar getməyəndə xidmətə, onların yerinə kim çıxırmış o postlara? O xəttədə xidmətə ştatka çatışmamazlığı var idi. Yəni, biz məcbur idik ki, yenidən o xətti bizə əvəz eləmədən yenidən postlarda qalaq xidmətimizi davam edək. Vay, vay, dövlət nə vəziyyətdədir? Ordu gör nə vəziyyətdədir?
kim pulu var, xidmətə getmir. Postlarda əsgər satışılmazlığı var və müddətdən artıq saxladıb orada. Qurban bəy, bizim bölməmizə bir əsgər vermişdilər. İki gözün içində səhv idi. Heç aranı görmürdü. Faktiki olaraq elə bir əsgər vermişdilər. Mən özüm dəhşətə gəlmişim. Bir əsgərlə biz bu nəyə nişan alacaq, nətər vuracaq? O komissar Jukun bir kinosu var. Orada vertolyotu vura bilmir. Hədəfi ayrıq eləyə bilmir. Bax, elə bir əsgər idi bizdə. Ölkədə qayda qanun yoxdur da bala. Ona görə təhdidlər hadisəsi baş verir. Qurban bəy, yəni mən öz sənədlərlə danışım. Deməli, İşlər İdarəsinin bir rəisi var, İlqar Məmmədov. Nəzməndə Sadovun xatırı idi. Çox sakit yola saldılar. İndi də çalışır qayçın mülkü kimi maliyyə büdcə idarəsi işləsin. Bunlarda da bunlar bunu iyi bilirlər. Müdafiə Nazirliyində maliyyə büdcə idarəsindən sonra öz təsərrüfat hesabı olan ikinci bir bölmə həmin o İlqar Məmmədovun deməli, İşlər İdarəsi idi. Deməli, lapatka sapı bel dediyimiz 99 manat 80 qəpiyə sənədləşdirilmişdi. Amma həmin lapatka sapları rayonlarda 1 manata, 1 manata 50 qəpiyə adamlar gedirlər, meşələrdə hazırlayırlar, çıxarırlar bazara. Yəni, bunlar bunu 9 dəfə bahasına sənədləşdiriblər. Təkcə bu deyil. Adı bu, kargüzarlıq materiallarının alınmasıdır. Bütün şəxsiyyətdən fərqli hamısı öz cibi hesabını, öz pul hesabını alır. Avtomobil texnikaların təmirdir. Mən bu ölkədən demişəm. İstəyirlər yoxlasınlar, bu gün də eyni vəziyyət var. Beyləqanda, deməli, həmin o avtomobil ehtiyac hissələri satan mağazalar, ünvanlar lazımsa deyərəm, gedib açsınlar, nisiyyə dəftərlərinə baxsınlar. Bütün texnikalar üçün şəxsi heyət, hərbi qulluqçular maaşda verəcəm deyib, anırlar. Ehtibar edirlər və ya araçılar var, zəhmur ki, bir gətir verəcək. Amma texnik təmir üçün detal alır, istəyirlər, deməli, adın nisiyyə dəftərini yazdırır. Amma texnikalar təmir olduqdan sonra yenə büdcədən müəyyən qədər pullar silinəcək. Daha doğrusu, həmin pullar böyük ehtimalla həmin 143 milyonun maksimum qaytarılmasına çalışır bu dəqiqə. Bu dəqiqə Müdafiə Nazirliyi buna bağlı ciddi sıxıblar. Mən yenirəm, mümkün deyil. Hərbisə komandiri, komandanlar, bütün istiqamətlər üzrə hamısının bu işləri var. Heç biri bu işdən kənarda qala bilməz. Maliyyə cinayətində hər kəs iştirak eləyib. Hamısı bu işin içindədirlər. Qurban bəy, deməli... Fərd bəy, bir sual verim sizə. Sizin özünüz dediyiniz, təsvir etdiyiniz şərait var. İndi xalq da ameşini görür. Bu nəzarət gibi bir şey yox. Oğurluğun da həddüdü yoxdur. Sizcə yeyinti milyonlarla hesablanır, yoxsa milyardlarla? 143 milyon nədir ki? Məncə, kiçik bir məbləğdir. 143 milyon heç nədir. Bu, biraz da yayındırmağa bənzir. Burada kifayə qədər böyük məbləğdir. Məncə, quş qoymaq üçün, güya ki, nəsə axtarılır, nə eləyir? Əsl yeyintilər, bu rejim, əsl korrupsiyanın üstündə heç vaxt etməz, çünki rejimin özü İlham Əli Barbadı başda olmağından korrupsiyanın təşkilatçılarıdır, içindədirlər. Onlar o əsl cinayətkarları dəl vurmazlar. Bunlar belə xırda balıqlar da tuturlar. Və mən səbəbsiz demədim. Şilyapa, Zahid, Şimal Zonası, Siyazən və digərləri. Onların orada bugün də kifayət qədər ciddi nüfuzu var, söz sahibidirlər, bütün fəaliyyəti nəzarət edirlər, məhkəmə işlərinə nəzarət edirlər. Biz bu efirdən bunu demişəm, mən istəyirəm dövlət orqanları, baş prokurorluq, dövlət təhkəsi xidməti, deməli, prezident aparatı, prezident administrasiyası bunları dinləsin. Şilyapa Zahidin sabiq köyəkəni, biz bu barədə danışmıyoruz. Oruz Abdullah idi. Deməli, adam xidmətə polkovnik atdı. Oruz Abdullah idi? Oruz Abbasov. Oruz Abbasov. Hə. 44 gün müharibədə iştirak eləyib, qəhrəmanlıq olub, istiqamətlərdən birinin qarşısını kəsib, düşmən tankını məhv edib, hamısı sənədləşdirib, rəsmi qaldırıb. Əməliyyat bitən kimi bunu təcili oradan uzaqlaşdırılır. Və bir məsələ deyim, onu tərtər hadisələri zamanı təcili olaraq 057-yə komandir təyin etmək istəyirdilər. Həm vaxtda Şilyapa Zahidlə düşmənçilik var idi. Şilyapa Zahidlər, baxın, necə planlaşdırılıb iş. Şilyapa Zahidlər bilirdi ki, 057-yə orada iştirak edəcək işgəncələrdə tez təcili orucu oraya komandir təyin etməyə çalışırdılar ki, orada onu iliştirsinlər. İliştirsinlər yoxsa rütbəsini atırsınlar?
bilmirəm hansısa yox, onda düşmən idi Şlyapa Zahid. Şlyapa Zahid düşmən idi, onlara təyin etdirməyə çalışırdı ki, bilirdi orada bir ölüm olacaq, itim olacaq, sadəcə olaraq Şlyapa Zahidlərin nəyin baş verəcəyindən məlumatlı olduğunu mən qətli tapmaq istəyirəm. Deməli, ağıllı başlı bu da əvvəlcədən bilirmiş ki, orada qanunsuz hərəkətlər olacaq, ora bulaşdırmaq üçün onu təyin etdirmək. Amma axı bizim araşdırmalarımız göstərdi ki, orada hətta General Zakir Ağayevlə Hikmət Həsənov arasında mübahisə olub, orada o işgəncəyə başçılıq eləmək uğrunda da yarış edibdir ki, İləm Əliyevlə arvadı onlara maladez sabah deyəcək. Bilirsiniz, bugün, baxın, bu həmin qruplaşmanın mən gözünü sizə deyirəm. O şəxs məhkəmə müraciət edib, birinci istinad məhkəməsində udub nazirlik verib, Elçin Əliyev apellyasiya verib, müddət ötürüb, apellyasiya verib. Deməli, apellyasiya deyib ki, sən müddət ötürmüsən nazirlik, birinci instansiyanın qərarını qüvvədən saxlayıb, nazirlik Ali Məhkəmə verib, Ali Məhkəmədə apellyasiyanın qərarını qüvvədə saxlayıb. Sonra 10 ay 28 gündən sonra Şlyapa Zahid hürmədə axı içəridə təsir eləyir Elçin Əliyevə. Axı Elçin Əliyevləri Şlyapa Zahid təyin edib vəzifəyə. 10 ay 28 gündən sonra nazirlik yeni açılmış hallar deyə, baxın, hansız, hüquqşünassız, mülki işdə təzdən şey verir, birinci instansiya məhkəməsinə göndərir. Birinci instansiya məhkəməsinin hakimi, hansı ki, orada Ablayev xeyrinə qərar çıxarmış, işi icraata götürür. Həmin hakim. Siz işə baxın. Bir dəqiqə, mülki işdə də yeni açılmış hal var. Amma yeni açılmış hal nədən ibarət imiş ki? Bəli, bununla bağlı, deməli, orada Abbasovun görüşü olub, Fuad Ələsgərovla, Fuad Ələsgərova şəxsən izah edib ki, belə bir hal var. O da əsəbləşib ki, müdafiə naziri əsaslandırmağa çalışır ki, bəs bizdə məxfi sənəd var, biz onu məhkəməyə təqdim eləməmişdik. Birinci, təqdim eləməmişdik, sənin səhvin. İkinci də ki, məhkəməyə məxfi sənəd təqdim olunmalı idi zamanı. İkinci də ki, orada bir, heç bir bu sənəd təqdim edəcəyin sənəd işdə yeni açılmış hallar üçün səbəb deyil. Onunla belə hakim, deməli, xanım hakimə təsir edirlər, iş icraata götürülür və ondan sonra deməli, qarşı tərəf Oruz Abbasov verir apellyasiya. Apellyasiyanı udur, indi dünənlərin təzədən qərar çıxdı, nazirlik verdi işi Ali Məhkəməyə. Niyə? Çünki Şlyapa Zahid, Nəzməddin Sabzov, bunlar Elçin Əliyevin yiyələridir, bunlar onların vəzifəyə təyin ediblər. Mən çox istəyirəm Müdafiə Nazirliyində növbəti həftənin 6-cı gün keçirilən iclasda dediyim məsələlər bir qaldırılsın. Sorsun ki, baxın, siz nəyə çalışırsınız? Orduya bu deyil, kompleksləşdirmişsiniz, kompleksləşdirməmişsiniz. Orduya zabit lazımdır, lazım. Bunu Oruz Abbasov eləyən kimdir? Erməni, düşmən. Bunu niyə eləyirsiniz? Çünki Şlyapa Zahid deyir ki, siz kimsiz eləməyirsiniz. Türmədən deməli məhkəmələri idarə eləyir Şlyapa Zahid? Yox, nazirliyə təhsil edir. Nazirlik növbəti addımı. Artıq neçə ildən artıq ki, nazirlik indi Ali Məhkəməyə qədər getdi çıxdı. Mən sadəcə dövlət orqanlarının diqqəti yönəldirəm ki, Müdafiə Nazirliyinin hüquq dairəsində hüquqşünas lazımdır. Elnur Məmmədov nə demişdi, düz demişdi. Elnur Məmmədov sözlərində haqlı. Düz istərdə dedi, deyə səhv demişəm. Doğru demişdi. Görüşmüşəm, əlində sənədlər də var, faktlar da var, dediyi hamısı həqiqət. Nəyin qarşılığı edib, sadəcə Elçin Əliyevlər düşünməsin ki, Elnur Məmmədov getdi, o getdi. Baxın, onlar, baxın, Elnur Məmmədov maraqlı bir söz oldu. Dedi ki, bütün mənim müsahibələrim efirdən sildi. Hə, deməli, efirlərdən qorxulur. Deməli, ictimai rəydən qorxulur. Mən Oruz Abbasovu efirə dəvət edirəm. Hürriyyət silibdir, hürriyyət silib, efirlər yox. Bəli. Hə, internetdən sildi. Mən Oruz Abbasovu efirə dəvət edirəm. Geysin hərbi formasını, çıxsın efirlərə, başa salsın bunlar ki, siz nə qədər alçaq adamlarsınız. Mən təəssüf edirəm Müdafiə Nazirliyinin hüquq dairəsində digər zabitlər ki, Elçin Əliyevin oyununa düşüb Məhəmmədlər və digərləri bu işlərə bulaşıblar. Elçin Əliyevlərin axırı yox, Müdafiə Nazirliyinin köhnə heyəti. Və Elçin Əliyevlə mən şəxsən görüşmüşdüm hüquq dairəsində. Mən deyəndə ki, bax, bu işin perspektivi yoxdur, siz Oruz Abbasovun üstündən getməyin. Əsəbləşdi, qalxdı, yox ki, sən kimsən belə söz deyirəm, otağımdan qovacam səni. Dedim, bu otaq sənin deyil, bu dövlətin otağıdır. Deyirəm, mən bu otaqda o qədər rəhbərəcə sənətlər işləmişəm, işləri hazırlamışıq. Bir sənə bu otağı buraxan səhv edib və məndən əvvəlcə hamı səhv edib. Yəni, heç kim bu kreslonun, bu vəzifənin yiyəsi deyil. Birinci də ki, Elçin Əliyev, normal forma geyin otağında oturan, sən Zelenski deyilsən. Qapında oturan qız da ki, normal ayağına
Şəbşətdə gəzməsən, hər dırnağı bir latda. Nizat Qarayev, dostumdur, nəzarət elə Elçin Əliyevə. Bu da içərdəki vəziyyət. Bu da münasibətlər. Yeni bu təyin olunan, bu müşfik deyirdin, kim deyirdin yeni təyin olunan? Şəxsiyyət başları. Şəxsiyyət başları arasında. O bir sizə təhlikdən təbii yeniliyə elə biləcək orada da? Bilmirəm mən. Yəni, o, mən yenidirəm. Ona hansı komanda verilib, əsas məsələ odur. Müşriqdə deyiblər sənə, şəxsiyyət başlarsa, yaxşı pul var, mərkəzləşdir, hamdan götür, pul yox, bir adam yıxsın, onu eləyəcək. Yox, sələr ki, Türk sistemini gətir, orada bir silah keçir, təyinatların yeri formasını dəyiş, işlə, bilirəm bu dəqiqə, müəyyən işlər görülür, arxivlər, sənətlər, təyinatlar, kim kimi adamda müəyyən əlaqələr açdır olmağa çalışır, baxaq görək nə baş verəcək sonda. Fərhət bəy, onda belə bir sual verilmişsə də, bu ordunun indi içindən olan adam kimi, daxildən gedən prosesləri bilən adam kimi, həm də kəşfiyyatda olmuşsunuz orada, çox məsuliyyətli bir yerdə olmuşsunuz. Ordunu düzətmək üçün, orduda qayda qanun yaratmaq, onu həqiqətən də ordu halına gətirmək üçün nə etmək lazımdır və Azərbaycandakı indiki hakimiyyətin dövründə bu mümkündürmü? Bu iki suala xaricim cavab verəsiniz. Gözəl sualdır, Qurban bəy. Bəlkə mən oraya gəlirdim, başqa bir fikrə keçdik. Biz deməli, baxın, həmin o 057-yə bilirik, komandir və qərargah rəisi sənədləmə çıxarılıb, hər ikisi, deməli, prokurorluq işə araşdırıb, pul məsələsi var oqda. Mən xidmət müddətini bir dəfə görmədim ki, hansısa komandir komandirə qarşı, rüşvətə qarşı ciddi tədbir göstərir. Bu dəqiqə, əgər Xanlar Vəliyev istəyirsə, orada vəziyyət düzəlsin. Elə tədbirlər görülməli, elə sərt tədbirlər görülməli. Otağında qoluna qandar olmalıdır komandir. Və hər həftədən sonra keçirilən ümumi iclaslarda görülən tədbirlər şəxsiyyətə çatdırılmalıdır. Şəxsiyyətə çatdırılmalıdır ki, plan kəs aldı, getdi içəri. Komandir niyə almasın, niyə bu dəqiqə rüşvət almasın, pul almasın? Bilir ki, iki üçün iş var da burada. Tərtərdə bu iş görən pistol əsgəri və digərləri 5 il 6 ay alıb. Deməli, hərbi dəniz qüvvələrində Elbrus Xəllov, Elçin Xəllovun qadr idarəsinin rəisi Elçin Xəllovun qarşı, Elçin Elbrus Xəllov o gəmilərin doğranması, satılması, işi də prokurorluq araşdırıb. Sonda bir yetim komandirin üstünə atdılar, komandiri saldılar içəri, 3 aydan sonra çıxartdılar, təzədən həmin adam komandir deyilir. Bütün iş budur da. Fərid bəy, Xanlar Vəliyev kiminsə qoluna qandal vura bilər orada rüşvətə görə? Valla, üzünə qaydarlar, vura bilməz. Əbdullar abisi başlar ağa özləri yəni mən iş necə olmalıdır nəzarət sistemi mən bunu biz bunu Gürcistanda görmüşük biz bunu Gürcistandakı sistemi işləyəndə gördük dəfələrlə ki Gürcistanda necə istilahatlar aparıldı hərbislərə qarşı necə istilahatlar aparıldı vaxtı ilə bizim bir sistemimiz var idi nəzarət həyata keçirməyə çalışırdı onu da əlimizdən aldılar hərbis komandir heyətinə dinləmən şeylər ki dinləməyin nəzərdə sadı o istəmirdi ki komandirlər Nə inir, bizim bundan məlumatımız olsun. Ordu bu gündədir. Bu orduya lazımdır, lazımdır. Bu ordunun başında duran adam lazımdır, lazımdır. Buna siyasi də iradə varmı? Bugün yox, deyil. Bu heç kim marağında deyil. Burada bizim Elnur Quruzadə adı qardaşımız salam verəm buradan. Yaxşı yazıb. Yazıbdır ki, nə qədər şiləməli var, Rusun adamları var, ordu düzəlməyəcək. Bu rejimin vaxtında Fərid bəy, Ordumuzda sizin bildiyiniz nöqtələrin aradan qaldırması mümkün deyil, çünki o vəziyyəti yaradan bunlar özləridir. İləm Əliyevin arvadıdır. Bu arvadı, mehriban, ağzını açıb belə əcdaha kimi, vergəsin, vergəsin, udur. Azərbaycan udur et, doymur. Onun mədəsində deşiyi var, belə boru kimidir. Mədəsi saxlamır. Bəzi məsələlərin həlli əllərindədir. Hansı ki, bu kiçik məsələlərdir, nəzarət onda belə inisiyativ göstərilməyir. Komandir olaraq bir təcrübə ortaya qoyulmur, bir kişi ortaya qoyulmur. Baxın, 2006-cı il aprel döyüşlərində proseslərindən axıra kimi aktiv iştirak edirik planlaşdırmada bizim informasiya işimiz biabırçı vəziyyət deyil. Bütün bizim o deməli, media resursları Ermənistanın əsas bir neçə olan xüsusiyyət orqanına bağlı saytlarda məlumatlar götürüb dərcələyirdilər. Bir də ki, Azərbaycanın da müdafiə naziri çökmüşdü, bir də həmin məlumatlar meydan tibbinin əməkdaşı Həbib Müntəzir nə vaxt
hamısı oturub gözləyirlər. Həmin müntəzir yazdısa, tez təcili Müdafiə Naziri bəyanat yayırdı ki, bəs falan hadisi oldu, peşman hadisi oldu, gecikməsinlər. Bu dəqiqə Müdafiə Nazirindən deməli, informasiya içində ciddi problemlər var. İnformasiya içində insardadır, nəzarətdədir bu dəqiqə var. İndi özündədir. Çox ciddi dəyişiklər olmalıdır. Mən başqa sahəni bilmirəm. Mən öz sahəni çalışdım, sahəni bilirəm. İncəliklərini bilirəm. Maksimum çalışıram daha bunları. Dövlət orqanlarına mənim qədər fikirlərimi deyim, istiqaməti verim. Düzdür, orqanlarla çalışırlar, işləyirlər, amma kənardadırlar. İşin içindəki adamlar bunların incəliklərini daha gözəlidir. Bir neçə gün öncə mənlə danışan dövlət orqanları da bunlardan bəzi fikirlər, təkliflər soruşur. Mən dedim ki, sərt tədbirlər görülməlidir. Qoluna qandar olmalı. Baxmaq lazım deyil. Bu kimin qohumudur, hansı hərbisə komandiridir, kim təyin edilir və kim adamıdır. Türkiyə buraxışdı, fərqi yoxdur. Rusiya buraxışdı, fərqi yoxdur. Hamı eyni gözlə baxılmalı. Rüşvət almışsa mısın fəaliyyətin komandir heyəti? Komandir və qərargah rəisi. Uzun müddət həbs olmalıdır və hamıya dərs olmalıdır, görk olmalıdır ki, bir də gecə digərlər bunu eləməsin. Yox, indi müəyyən bir oyun olacaq, 6 ay, 7 ay, kim sizə yıxacaqlar, 3 aydan sonra buraxacaqlarsa, komandir fikirləşir ki, alım, yığım, 1 milyon, 2 milyon, mən mümkün eləyim. Uzağa 5-6 ayda gedəcəm, çıxacam, ömür boyu xoşbəxt yaşayacam. Fərid bəy, rüşvətdən daha qorxulu cinayətlər baş verir ordumuzda. Siz efir başlayanda mənim verdiyim məlumatı eşitdi, dinlədirsiniz. Xeyr, efirin əvvəlində mən gec yatıb sizi bildirmişdim. Onda deyim, istədim ki, bu məsələyə siz də bir fikir bildirəsiniz. Dünən, sırağa günkü dünənki verilişlərdən sonra mənə tərtərdən bir nəfər öz nəsillərində, ailələrində baş verən hadisələrlə bağlı məlumat verdi. Dedi ki, Murad adlı Tərtər şəhərindən də dədəsinin adı Raqifdir. Murad adlı bir əskəri orada orduda hərbi hissədə məcbur eləyirlər bir nəfər əskərin zorlamasını video çəksin. Bir əskəri zorlayırlar. O da Murada da deyirlər ki, sən çək. O da çəkir. Çəkə-çəkə ya dəfə qutaran kimi o videonu göndərir Mehman Hüseynova. Tərtərdə öldürülənə. Və çəkiliş qutarandan sonra bu Murada deyirlər ki, indi sənin növbəndir. Sən gəl. Murad görür vəziyyəti, komandirlər, ətrafında adamlar. Özünü elə aparır ki, güya bula razıdır, etirazları yoxdur, sakit. Maymaq kimi özü aparır. Fürsət tapan kimi çıxır qaçır oradan. Qaçanda arxadan atırlar, qulağının bu hissəsini deşir güllə. Qan axa-axa gedir. Seyidli kəndidir, Seydəlim kəndi, belə bir kənd var Tərtərdə. Orada kiminsə evində zirzəmisində gizlənir. Ev yiyəsi hiss edir ki, evin zirzəmisində haradasa adam var. Gəlir, baxır, görür ki, bu cavan uşaqdır, əsgər paltarında, qan içindədir. Abara kimsə nəsə nə olub? Uşaq tanıyır sənimə bunu. Bu adamı deyir, xahiş edir mənim atama zəng elə, gəlsin mən aparsa, başıma mənim belə bir oyun gəlib. Bu ev yiyəsi yaramaz, bunun atasına zəng eləmək əvəzinə götürür, zəng eləyir Hikmət Həsənova. Görünür o regionda Hikmət Həsənova ağıllı başı set qurubdu. Bu adam da bu uşağı da bəxti gətirməyib, gəlib düşüb həmin həyətə. Götürür Hikmət Həsənova zəng eləyir ki, bəs özünə də yaralı ördək, belə bir söz deyib ki, yaralı ördək bizim həyətdədir. Əslən vətənlər, o ördək Hikmət deyirlər ha. Bu adam parolla danışır. Yaralı ördək mənim həyətimdədir. Cəhəb aparırlar. Fərid bəy. Aparırlar, öldürürlər uşağı. Sonra da ona şəhət statusu verirlər. Dədəsinə də pul verirlər. Əmisinə pul verirlər. Və dədəsi, Raqif adlı dədəsi, onun qardaşı, bu uşağın qanın batırır. Şəhət elə bilər işlərə. Uşaqların qanın satırlar. Söhbət burada bu bunların həm əməllərdə cinayət var, atanın da, əminin də. Cinayəti bilə-bilə gizlədiblər. Həm də bu işlərin mənəvi tərəf var, onu sonra danışacaq. Amma indiki halda Fərid bəy, bu fark göstərdi ki, Azərbaycan ordusunda sizin də məxfi idarəsində işlədiyiniz orduda kütləvi şəkildə əskərləri seksual istismara cəlb ediblər.
Bu barədə siz vaxtında nə bilmirsiniz, nə işitmirsiniz, nə tədbirlər görürdü və bu əxlaqsızlığı ordumuza kimlər və nə məqsədlərə yayırdılar? Qurban bəy, deməli, cəbhə xəttidir, nəzarətsizlikdir, özbaşınalıqdır, it yəsin tanımır. Belə də deyim sizə. Həmin əsgər atasından, anasından, həyatdan bezir. Bax, inanın, bax, mən sizə şəraiti deyirəm. Əlində avtomat, post, bir yuxarı baxır gecə ayı görür, yuxarı baxır bir günəşi görür. Ətrafda heç bir şey, şərait yoxdur. Həmin o post başçısı, həmin o komandir, həmin o yiyəsiz başsız əskərə, onun axı psixologiyası pozulur. İnsan bir müddətdən sonra ailədən, evdən uzaq qalanda, bu həm də psixoloji məsələdir. Unudur hər şeyi, yaddan çıxardır. O əskərin başına hər şey açmaq olur. İnanın, onu gətirib qərargahda da həm zorakçılığa məcbur edə bilərsən. Onu gətirib orada hər şey edə bilərsən. Bilirsiniz niyə? Qurban müəllim, yenə deyirəm, bu niyə baş verir? Nəzarətsizlik, özbaşınalıq, o situasiyanı gedib yaşamaq lazımdır, patinkan geyinmək lazımdır, formada qalmaq lazımdır, bu tərniyini çəkmək lazımdır, bu əlində avtomat belirli silah dağıtmalıdır, getməlisən, qayıtmalısan, bir gün, 10 gün bu həyatı yaşamalısan ki, görməlisən burada nə baş verir. Orada sənin yiyən yoxdur, orada sənin baş verinə oynaşsalar da sənə heç bir çıxış yolun yoxdur. Ən bədbəxt məxluqsan olur. Ən bədbəxt məxluqsan. Niyə? Yəsizlikdir. Ay qardaş, əri silahlı ki, oğlan başa düşə bilmirə. Qurban bəy, yox, qurban bəy. Qurban bəy, tələb eləyirlər. Qurban bəy, gəlin mən sizə bu mətləyin. Siz silah deyirsiniz, əskər deyirsiniz. Əlindəki silahlı əskər belə orada öz, deməli, öz keyfiyyətlərini itirir. Niyə? Onu qədər itirirlər, onu qədər incidirlər orada. Bir məsəl üçün hansısa tədbir görə bilər qorxusa, iki tədbir, hamı eyni psixoloji deyil axı orada. Orada zəif əskərləri tapmaq olur. Mən sizə konkret vaxt deyim, bir Akan deyilən bir komandir var idi. 190 birinci tavır. Şərəfsiz olacaq. Müddət də deyirəm sizə. Təzə əskərlər, gəliz əskərlər gəlmir. Düzürdür əskərləri. Bir üzünə baxır. 3 dənə, 5 dənə əskəri qərargahda saxlayır. Özünə lazım əskərlər. Qalanları posta göndərir. Bu komandirlərə belə adamlar varsa, belə şərəfsizlər varsa, bunları nəzarət eləmək lazımdır. Əlindən avtomatını da alır, silahını da alır. Göyçək əskərləri saxlayır da aşağıda. Yəni, məndə bu məlumatlar çoxdur. İstəmirəm, bir incə məqamlara girib. Komandir o demək deyil, bu Allahdır, hərbi məktəbi qutarır. Hamı üzərində nəzarət lazım. Komandir ayın başı pulun verirsə, hərbisi komandir qonaqlığını verirsə, ailəsinin xərcini ödürsə, uşağın xərcini ödürsə, qonaqlığını verirsə, onu verirsə, o hər şey edəcək posta. Orduda. Oranın üzrəsəm əstafılı Allahadır. Bu heyət onun, oranın hərəmxanasıdır, nə idi? Bax, elədirlər. Münasibətlər belə formalaşır orduda. Komandir əskərə özünün hərəmxanasını baxır? Bəli, belə faktı var, kifayət edir. Bir faktı dedim, Akan. Yəqin kimlərsə burada tanıyır və bilir. Belə bir adı var adam. Eləyirdilər. Məhərrəm çox ciddi nəzarət lazımdır. Əlində silah olan, məsəl üçün, kişi cəmiyyət qurumudursa, orada kifayət edə ciddi münasibətlər formalaşmalıdır. Komandir təyin olunan adam kimsə qohumu deyib, deyə yox, pulu var deyə yox, başdan pul alıb gətirən və ya iki nəfər zamin durub 50 min, 60 min gətirib sənə verirəm, mənə və komandir təyin edin, deyə adam təyin olunmalı deyil. Mənəvi keyfiyyətləri, insanın keyfiyyətləri, psixoloji halı, durumu, bu şeylərə qiymət verilir. Və bu bir hərbisə komandirin bir təqdimatı ilə kimsə komandir təyin olursa, artıq bu işdə bir problem var. Burada bir komissiya olmalıdır. Həmin indi şəxsiyyət başlarısı müəyyən işlər görür. Onun keçmişi araşdırılmalıdır, istoriyası olmalıdır, kimə təyin olması üçün. Bilirsiniz, bunlar hamısı kompleks tədbirlərdir, uzun müddətli tədbirlərdir. Bu işin həm də psixoloji tərəfidir, həm hüquqi tərəfidir, həm mənəvi tərəfidir. Bunlar bizdə baza yoxdur ki, arxa deyirlər, keçmiş deyirlər. Kimsə arası təyin eləmək istəyirsən, komandir eləmək istəyirsən. Bunlar heç bir keçirilmədən insanları vəzifələri təyin edir. Pulu var, gətirəcək, yaxşı komandirdir. Yaxşı komandir nədir indiki idarə etmə, nazirlikdəki rəhbərin fikrində?
söyür, alçaldır, vurur, pul yığmağı bacarır. O yaxşı menecerdir, necə menecerdir? Hansı maşını bıraxmaq olar, necə pul gətirmək olar, necə yer dəyişmə eləmək olar? Hə, və yaxşı komandir odur ki, ilişmir. Bunları eləyib uzun müddətdir. İndi kimi prokurorluqda üstündə cinayət işi yoxdur, adı hallanmıyor. Deməli, yaxşı komandir. Meyarlar budur, meyarlar, məsələyə baxış budur. Mən qayıram da, baxın. Məncə, Fərid bəy, özür istəyirəm. Məncə burada əsas məsələlər komandirlərin mənəvi keyfiyyətləri, nə bilim, cinayətkar xarakteri, özbaşınalığı, onlar hamısı bir yana. Belə çıxır ki, biz həm də övladlarımızı düzgün tərbiyə eləmirik. Hərbi xidmətə düzgün hazırlanmırıq. Vallahi, mən şəxsən təsəvvür edə bilmirəm. 17-18 yaşı var ya uşağın. Qoy növbəsindən çıxıb şəhər görməyib, cəmiyyət görməyib. Ay, Fərid bəy. Mən icazə verir bizə. Mənim deməli üç oğlumu, üzr istəyirəm ağsaqqallarımızdan, ikisi hərbi xidmətdə olub. Qoşqar sadəcə olaraq vaxtına girmişdi, nə bilim, o İqtisadiyyat Universitetinə. Oranı da bitirmədi, dördüncü kursdan həbs elədilər, nəyələri çıxdı, gəldilər bura, xidmətə gedə bilmədi. Amma iki övladım xidmətdə olubdur. İkisi də ön cəbhədə olub. Mən onları yola salanda onlara bir kəlmə söz demişdim. Gedirsiniz, əskərlik nə deməkdir, başa salmışdım. Bu kişi məclisidir. Burada dalış da olacaq, söyüş da olacaq, döyəsən, döyüləsən, həyat belədir. Amma tapışırmışdım ki, özünüzə qarşı qanunsuz hərəkət görən kimi çəkin avtomatı gülləliyin. Durmuşam arxadaqda kimi, gələcəb narahat olmayın. Özünüzə qarşı alçaldığınız hərəkətə yol verməyin. Qanunsuz hərəkətlərə imkan verməyin. Qanunu qaydada nə deyirlər, əməl edin. Amma ləyaqətinizi qoruyun. Lazım gəlsə çək komandir güllərlə. Bunu mən demişəm övladlarım ikisindən də. İkisi də biri gedib Tovuzda o fındıq postu, su postu, erməni üzbəz, o teşəqə deyirlər ha. Ortancı oğlum orada xidmət eləyib. Özdə bütün xidmətin dağda qalıb dostlar. Bütün onun haqqında mən bir hekayə yazmışam. 3000 dollara oğlumu necə əsgər göndərdim. Yəqin oxumusunuz. Qalıb dağda. Səngərdə. O biri oğlumda, baracı oğlumda gedib Ağdamda ön cəbhədə olubdu. O maşında ki yandırmışlar ermənilər. Bax, həmin o xidmətdə olmuşdu uşaq orada. Deməli, xidmətdə olduqları dövrdə bir dəfə də olsun, mən eşitmədim ki uşaqları, nə bilim, döyüşdən eynəsinlər. Ortancı oğlum şeydə olanda, o Tovuzda. Onun bir komandiri vardı, Bəhruz adlı. Buradan da ne eşitirsə bizi salamlayıram. Deyəsə adı Bəhruz idi, səhv eləmirəmsə. Qış vaxtı başlayır bizim uşağı döyməyə. Mən də bu komandaya görüşmüşəm. İki də demişəm ki, mənim uşağımı biraz bəlkə boşa sal. Sıx onu bir normal şişim gəl qaçın evə. Başlayır bunu döyməyə. Uşaqdan soruşacaq ki, mənə döyürsən? Komandir ağzından sadəcə atan deyib de döyürəm. Bu da deyib, atam da mənə deyibdir ki, qanunsuz döyənin məsələ cavabını... Bilirsiniz, hər kəs qanunlu döyməyir. Sizdən biz rayonda yaşayan valideynin tutmaya, mənim əsgərlərim olub adını yaza bilməyib, imza ata bilməyib, baş parmağından imza atan əsgərimiz olub. Mənim əsgərim olub həyatda belə qalan kəndlərindən olan uşaqlar var idi. Bildiyi yeganə şey traktor idi. Traktor bildiyi. Sahədir. Heyvandan maldır. Yəni biz gəlin biraz biz şəhər mühitindəyik, biz təhsilliyik, hamını belə bilirik. Amma əsgər cəmiyyətinin aynası deyək, ordu. Sıraya çıxartdan əsgər cəmiyyətinin aynası. Bizə təhsil səviyyəsi, insanların özünün ifadəsi orada görünür. Bu əsgəri nə cürdüsə istifadə etmək olar, istifadə etmək olar. Belə bir halda artıq müvafiq orqanlar dövrəyə girməlidir. Artıq güc düşür kimin üstünə? Əslində, hər zaman belə olmalıdır. Bu, belə halda yox. İnsanı kim qorumalıdır? Dövlət yoxdur axı. Dövlət. Yoxdur axı dövlət. Nə dövlət? Bəli. Dövlət var. Bəli, dövlət qorumalıdır. Dövlət yoxdur. Dövlət, hər bəlkə Şəşvət Etqanın müvafiq idarəsi işləməlidir. Prokurorluq işləməlidir. Hər prokurorluq işləməlidir. Nazirliyin müvafiq bölmələri işləməlidir. Hilal Nəzəfovun marağındadır, marağında deyil. Şəşvət baş idarəsi. Bilirsiniz, sizin bu işlərə də üzərinizə düşür.
Neçə dənə heyətiniz qaldı Hilal Nəcəbov bu işləri görəcək? Hanı uşaqlar? Neynədiniz? Qoşunlar da bu işləri fəaliyyətə keçirən. Hamısını vurdunuz, uzaqlaşdırdınız. Mən heç vaxt yadımdan çıxmaz. Deməli, mən Şilyapa Zahidin kim olduğunu bilmirdim. İdarədə növbətçiyəm, qapıya bir maşın yaxınlaşdı. Qap, hərbi xaki formada, ön qapıda. Mən də yaxınlaşdım, əsgər şükən aşağı saldı. Soruşdum, kimsən arxa şükən aşağı salındı. Başında qara Şilyapa, belə bir saqqalı, belə bir adam, bu adam. Dedi, buradadır, başına bilir. Dedim, kim? Dedi, o. Dedim, rəis, dedi, hə. Həmin vaxtda əlimə qara telefona şey gəldi, rəhb gəldi. Görəm, qışqırır rəis Hilal orada. Kimdi? Maşın nömrəsi nədir? Üç dənə rəqəmi deməyə çatmadım. İlk telefon düşdü, görürüm otaqdan isə aləm dəyidi birbirinə, yəqin respons üstündən tullandı. Görürüm, vəziyyət gərgindir. Qayıtım, sərki, pürtü götürüm, qapını açım. İyi, oradan qaça-qaça gəlir o boyda kimi. İndi oradan uzaqdan da pələkənlə gəlir, zalla. Bilmirsən, təhqir eləyir, mən nə deyir mənə, başa düşmüyorum, səsi qarışır birbirine. Şilyapa Zahid gələk, çıxdı, iki qat oldu Şilyapanın qabağında, əyildi, Şilyapa biraz da qalxdı. Hilal Nəcəbov? Hə, Şilyapa biraz da biraz qalxdı, Şilyapanın yanında biraz da mənə biraz şeylərdi. Qalxdılar yuxarıda bir 15-20 dəqiqədən sonra düşdülər, Şilyapanın yolu sansoru başlı ki, belə elə, yəni iki sifətdir. Bilirsiniz, Şilyapalar, bilirsiniz bu niyə belə edirdi? Mən Love TV-də Ləman xanımdan salamlayıram. Mənim problemlər oldu kanalla bağlı. Yavaş-yavaş qaydasına düşür. Valla. Ləman xanıma ilk müsahibəm olmuşdu mən Love TV-də. Onun ardıca mən Şilyapanın bizim villası barəsində, şəxsiyyəti barəsində istəfə ictimaiyyətə məlumat verdim. O qorxusundan görüşməyə gəldi mən. Həmin vaxtda mənə deyildi ki, əlini sinəsə bax belə möhkəm-möhkəm vurarlar. Kimdi Hilal? Ona generalı mən vermişəm. Bugün mənə dünən bir nəfər yazıb ki, sən elə bilirsən ki, dövlət öz generalını qorumayacaq. Valla. Hilal dövlətin generalı deyilir. Hilal, bu şərəfsiz Zahidin generalıdır. Hilala generalı deyil ki, mən vermişəm. Başa düşürsünüz. Və hər dedən böyük. Yox, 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 yəni onun təbii. Çünki Zahid pulları, təyinatları kimlər əlinə keçirmiş? Elçin Xəlilovun, Hilal Nəcəfovun. Necə olmalıydı bu orada? Baxın, idarə etməmiz bu oldu. Be. İndi də təzik göstərirlər. İndi də hansı işləri görmək istəyirlər. Adamların təyinatına mane olurlar, qruplaşmalar, otururlar, axşamlar planlaşdırırlar, məsləhətləşirlər, növbət adamları planlaşdırırlar. Orada bu vəziyyətdədir. Məhərrəm Yılmaz yadınıza gəlirsə, o vaxtı dedi, mən dönə-dönə Məhərrəm bəyə təşəkkür edirəm. O elə dəqiq diaqnoz qoymuşdu ki, bu hadisəyə. Düşmən, məhz əslən vətənlər, ordu vasitəsilə bütün bir xalqı ram eləyib. Bütün evlərdə ən azı 95-90% ailə əsgər göndərir də, düzdür mü? Yəni, bütün ailələrin işi kesir ordudan. Birlər çıxır ki, bunlar Məhərrəm Yılmazın dediyi kimi, mən bir dəqiqə Məhərrəm bəyə görüm, link atım, əgər bizi eşidirsə, Məhərrəm bəy qoşulsun, o fikri bir də desin. Çünki o qədər dəqiq tapıbdı ki, bu məsələni. Məhərrəm Yılmaz nə dedi? Dedi ki, düşmən ordumuzu ələ keçirib, hər bir evdən bacardığı qədər o oğlan uşaqların vasitəsindən onları sındırmaq, şantaj eləmək, zorlamaq, alçatmaq, bunlar hamısı gələcəyin valideynləridir, atalarıdır, bunlar gələcəyin hakimləridir, prokurorlarıdır, nazirləridir, dövlət idarəsinin deputatlarıdır və s. Düşmən görür, dedi, hiyləli şükür qrup, ha? Hərbi xidmətdə, mən geri gəlmişəm bir şey deyim, bu Sadıqov aradık. Əbifaz Elçibəyin vaxtında onun haqqında cinayət işi var idi. Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşı idi. O 7-ci bölmədə elədi ilə ictimai təşkilatlarla işlə aparan bir təşkilat idarənin rəisi idi. Sadıq Əliyev idi ya Sadıqov. Sadıq Əliyev, Sadıq Əliyev. O Sadıq Əliyevin işində əzizən vətənlər mən bir nəfər adamı gördüm. Yadda gəldi mi, bizim bir alimimizi güllələmişlər, öldürmüşlər avtomatla, Əziz Mütələbovun vaxtında. Heydər Əliyevindən ələqə saxladığına görə. Onu öldürən adam belə, mən türmədə gördüm, Bayil həbsxanasında, ona vəkil kimi gedirdim ora. Məhərrəm bəy qoşulub deyəsən, Məhərrəm bəy xoş gördü qardaş, necə sənə var, nə yox. Sözümü tamamlayın, sözü verəcəm sizə.
Bu uşağı mən gördüm, dünün uşaq belə qız oxşuyur. Baxsan, ağlığa gəlməz, ev adam öldürə. Yani, toyuq başlasa bilməz. Məni vəkil dedi ki, qurban boynunu alıb. Mən yaxınlaşdım həmin oğlanla, uşağınla. Mən özüm danışmışam dostlar. Dedi, bəli, mən öldürmüşəm. Dedim, niyə? Dedi, heç bir şey, mənə dedilər öldür, öldürdüm da. Dedim, neçə öldürdün? Nə qədər sənə dəmin pul verdilər? Dedi, 60 manat. Dedim, nə? Dedi, 60 manat. Dedim, mən sən 60 manat adam öldürürsən. Dedi, o adam öldürməyə qiymət deyildi. 60 manatı mənə vermişlər ki, mən hadisə yerindən, taksidən gedim gəlim ki, ələ keçməyim. Mən o adamla söhbət eləyəndə o özü bəzi şeyləri etiraf elə. Dedi ki, mən dedi, Rus ordusunda xidmət eləyəndə orada məni bu zorlama məsələləri ilə şantaj eləmişdilər və məndən istifadə edirdilər adam öldürmək üçün. Mən deyir, uzun müddət Moskvadan olan, Rusiyada olanda deyir, kimlərinsə tapşırığını verləmişəm. Azərbaycana gəldim, xidmətdən sonra fikirləşdim ki, canım qutardı, bundan sonra rahat olacaq. Bu xalq hərəkatı deyir, qızışanda Azərbaycanda, Moskvada mənə bir zəh gəldi. Dedilər ki, bugündən etibarən sən Azərbaycan Təhlükəsizlik Nazirliyində flənkəsin sərəncamına verilirsən. Bəs tamam, o yerində başladılar. Mənə sifarişdə verməyə, bir gün dedik ki, atışma ki, adam öldür. Bu mənim işimdir, vəzifəmdir. Baxın, indi Məhərrəm bəy dediyi kimi, ordumuzda gənc vaxtında 18-19 yaşı xarakteri formalaşmamış, indi mayor Fərid Qaribov özü də bunu deyir, zəif uşaqları götürürlər, zorluyurlar, video çəkirlər, şantaj edirlər. Sabah bu gedir, böyük uşaq gedir, olur nazir. Hə? Bu prezident də ola bilər. Sabah qoyacaqlar onun qabağını, budur bax, sən filan kəssən, incə bunu işlə. Bugün belə də. Məhərrəm bəy, buyurun söz sizdə.